Azərbaycanın məşhur xalq artisti Zeynəb xan Qarabayın ailəsinə ağır itkiz verib. Məşhur, bəli, elə Azərbaycanın Respublikamızın xalq artisti Zeynəb xan Qarabayın qarif bizim müğənnimizə ağır itkiz verib. Belə desək, yaxşı olar. Bəli, bunu xəbər kimi vermişdim. Çünki onun qardaşı, qızı Mehriban Xanlarova xəbər getmişdi ki, Mehriban Xanlarova qardaşını itirib. Bəli. Bugün manjet.az-ın məlumatına görə Zeynəb Xanlarovanın qardaşı oğlu Sahib Xanlarov uzun süre onkoloji xəstəlikdən sonra vəfat edib. Bəli, mən də elə belə xəbər aldığıma görə Mehriban Xanlarovaya başsağlığı verdim. Eşitdim ki, qardaşı onkoloji xəstədir, uzun illərdir, uzun müddətdir daha doğrusu. Bu xəstəlikdən əziyyət çəkir və bu xəstəliyin daşıyıcısı idi və vəfat edib. Təbii ki, Zeynəb Xanlarovanın da qardaşı oğludur. Bu məlumat onun ailəsi tərəfindən təsdiq edilib və Zeynəb Xanlarova və xeyr, Sahib Xanlarov həm də əməkdar arası Mehriban Xanlarovanın qardaşıdır və ona görə deyirəm ki, mən dünən Mehriban Xanlarova başsağlığı vermişdim. Dünya fanidir, hürmətli Zeynəb Xanlarova, hürmətli Mehriban Xanlarova. Hər birimiz bir yolu var. Hər birimizin bir yolu var. Bir yol. Bugün düzdür, yolumuz var, evə gələn yol, kəndimizə gedən yol, nə bilim, rəfiqəmizin evinə gedən yol, xəstəxana yolu, nə bilim, Şadlıq sarayının yolu, falan filan. Amma bir yol var ki, o yolu hamımız gedəcəyik. Allah rəhmət eləsin əzizimizə.